Naxçıvan sənayesində yeni bir keyfiyyət mərhələsi başlayıb. Cahan Holdinqə məxsus Enna Məhdud Məsuliyyətli Cəmiyyəti əməyin mühafizə sahəsində yüksək standartlara əməl etməklə təhlükəsiz və innovativ istehsal modelini reallaşdırır. Müəssisə əmək təhlükəsinə verdiyi önəmlə müasir texnologiyalara əsaslanan istehsalı ilə region sənayesində bir nümunə sayılır. Enna MMC əməyin mühafizəsi sahəsində yüksək standartlara sadiqliyi ilə seçilir. Şirkət bu istiqamətdə həyata keçirdiyi tədbirlərlə Naxçıvan Muxtar Respublikasında ilkə imza atıb. Müəssisə illik 250 milyon banka istehsal gücü ilə regionun iqtisadi ritmini müəyyənləşdirir. Burada hər detalda dəqiqlik, hər addımda innovasiya var. Təhlükəsiz və qabaqcıl istehsal mühiti sabahın sənayesini bu gün formalaşdırır. Müəssisə Alman avadanlıqları ilə təchiz olunub. Zavodda istehsal prosesi tam avtomatlaşdırılıb və insan əli dəymədən həyata keçirilir. Şirkətin məhsul portfelinə Buz Cola, Buz Ice Tea, Plus Over markaları daxildir. Müəssisəmizdə əməyin mühafizəsi normaları və qaydaları, qəbul edilmiş dövlət standartlarının tətbiqi, işçilərin əməyin mühafizəsi üzrə təlimatlandırılması, həmçinin istehsalat risklərinin idarə olunması yüksək səviyyədə təşkil olunmuşdur. Bu da öz növbəsində müvafiq dövlət qurumu tərəfindən qiymətləndirilərək müəssisəmizə əməyin mühafizəsi üzrə nümunəvi müəssisə statusu verilmişdir. Şirkət həm təhlükəsiz, həm də texnoloji cəhətdən yenilikçi istehsal mühiti formalaşdırmaqla regionda sənaye inkişafına töhfə verməyə davam edir.